Founders'lar bugün Pensilvanya ştatının Philadelphia şəhərinə gedirəm. Philly deyilir əslində şəhərin qısa adı. Pensilvanya ştatının böyük şəhərlərindən biridir. Paytaxtı deyil, paytaxtı səhvələmirəmsə Harrisburgdur. Amma mən getdiyim şəhər Philadelphia. Orada bank proyekti var. Hansı ki, bundan əvvəl sizə video çəkmişdim gördüyüm işləri. Orada da aşağı yuxarı eyni işlərdir. Bu barədə dedim sizə video çəkim, həm Philadelphia ilə bağlı biraz fikirlərimi deyərəm gedəndən sonra. Çünki mən orada 2018-də olmuşam Boston'dan Los Angeles'a gedəndə. Prosto keçmişəm oradan, olmuşam da demək olmaz. Yəni belə gəzməmişəm, amma bu dəfə bir həftə olacam demək olar ki. Həm işləyəcəm, həm otelda qalacam. Baxacağım, görüm necə şəhərdir. Qaraların çox yaşadığı yerdir deyirlər. Mənim bir dostum var, o dedi. Amma açığı getməmiş, görməmiş deyə bilməyəcəm, yəni necə bir yerdir. Gələ-görə hal-hazırda aeroportdayım. 1 saat yarımlıq uçuşum var Charlotte'dan Philadelphia'ya. Səhər saat 6-dır, 7-də işləyim üçün. Saat yarım. Buradan Philadelphia'ya uçacağım və çox qəşəng yağış da var. Səyahətin olmazsa olmazı Starbucks. Bir kofe, bir də croissant. Bunu adət halına gətirmişəm artıq. Hər uçuşdan əvvəl bunlardan bir dənə hot latte alıram, bir dənə də croissant alıram. Babat növbə var. Deməli, videonu sonlandırmadan öncə sizə Amerikada işlə bağlı səyahətdən danışmaq istəyirəm. İlk öncə deyim ki, səyahətçi, əgər işlə hər hansı bir şirkətin işini görürsünüz və bu şirkət üçün səyahət edirsinizsə, bu şirkət sizin üçün bilet alır. Birinci növbədə, ikinci növbədə oteli təşkil edir. Yəni, normalda belə olur. Və hər hansı bir konferansa gedirsinizsə, məsələn, mən keçən aprel ayı idi, səhv eləmirəmsə, bir dənə konferansa getmişdim Vegasda. Məsələn, onu şirkət hər şeyini, taksidan tutmuş hər şeyini özü ödəyirdi. Və zaten orada administrativ direktordum, yəni şirkəti idarə edən mən idim. Zaten bunun üçün onlardan, yəni özümün biletini, hər şeyini aldım, yəni bir şirkət hesabına. Amma demək istədiyim odur ki, şirkət bunu ödəməlidir. Və hal-hazırda işlədiyim şirkətdə də otel tutulublar, yaxşı yerdə otel tutulublar. Həmişə mən, məsələn, fikir verirəm ya da ki, bəzi, məsələn, bu tipli işlərdə səyahət edən uşaqlarla əlaqə saxlayanlar, həmişə deyirlər ki, yəni otel biraz başqa şirkətlərlə nəzərdə tuturam. Yaxşı deyil, nə bilim, ucuz otel tutulur, problemli ərazidə, yəni təhlükəli ərazilərdə tutulur. Amma hal-hazırda mən iş gördüyüm şirkət çox super yerdə oteldə tutur. Yaxşı təyyarələrə, yəni yaxşı hava yollarına bilet alır. Hal-hazırda məsələn, American Airlines-dan da biletim və 1 saatdan uçuş başlayır. Biraz tez gəlmişəm, çünki növbə çox idi, gördüyünüz kimi. Nəysə, deməli, oteli tuturlar, təyyarənin biletini alırlar və sizin, məsələn, işlədiyiniz vaxtın, məsələn, o sahə, hansı ki, siz bu saat başına pul alırsınız deyilə, işlədiyiniz vaxtı saatına görə pulunuzu alırsınız, bu normal bir şəkildə. Və bundan əlavə, məsələn, evdən çıxıb otelə çatdığınız ana qədər travel, yəni səyahət vaxtı sayılır və bunun üçün də pul verirlər. Plus, bundan əlavə səyahətdə olduğunuz üçün per diem deyilən bir şey var, yəni yemək pulu, yəni belə deyək, yemək xərclər pulu, belə deyək də bunun pulunu verirlər. Məsələn, 125 dollardır bu şirkətdə, amma normalda 50 dollar və 200 dollar arası bir xərc olur, yəni şirkətlərin ortalaması belə deyək. 50-dən də aşağı olanlar olar, 30 da ola bilər, amma 30 dollara heç nə düşmürlər günümüzdə.
per diem pul verirler, yani yemek pul veya gündelik harcılık pul. Çünkü evde değilsiniz, evden kenardasınız ve sizin pulunuzu şirket ödemelidir. Ve buna alavə taksi veya Uber, hansı bir xidmətdən istifadə edirsiniz, aeroporta getməyə veya işe getməyə, maşın kiraya alırsınız, bunu şirket verir. Yani bu bir de ki bu mesela travel vaxtı, hansı ki evden çıxıb gəlirsiniz aeroporta, aeroportdan təyyarəyə minirsiniz, gedirsiniz başqa ştata, başqa şəhərə, orada gedib otelə check-in, yəni oteldə normalda check-in vaxtı 3 saat olur. Həmin 3-ə qədər səyahət vaxtının pulunu normal sizin qazandığınız pulla verirlər. Yəni işlədiniz, işləmədiniz eyni pulu verirlər. Məsələn, saatına nə qədər pul alırsınızsa onu verirlər. Yəni Amerika'da yox, mən bildiyim Avropada da belədir. Sadəcə sizə məlumat vermək istəyirdim ki, yəni əgər Amerikaya gəlmişsinizsə, işlə bağlı səyahət edirsinizsə, bu barədə məlumatınız olsun. Bu məbləğlər şirkətə görə dəyişə bilər. Hər şirkətin fərqli-fərqli qaydaları var. Hər şirkətin fərqli ödəmə sistemi var. Bəziləri az ödəyir, bəziləri çox ödəyir, amma bunları ödəyib. Oteli, təyyarəni, yeməyi, nəqliyyat vasitəsini, yəni kirayə və ya taksi xidmətini və sizin evdən çıxıb evə qayıdana kimi bütün pulunuzu ödəyir, belə deyək. Amma məsələn, evdən çıxıb otelə yerləşdiniz, oteldən sonra çıxıb yəni hansı ki ofisə ya da ki hansı yerdə artıq işləyəcəksinizsə ora çatana qədər səyahət pulunu ödəyir, oradan da zaten normal iş pulunu ödəyir. Bugün videolardan xəbərdar olmaq üçün kanala abunə olun və bildirimləri açmağı unutmayın. Sizdən heç bir ödəniş tələb edəməyən, sizin mənə amma motivasiya verəcəyiniz bəyənmə düyməsini basın və hər hansı bir sualınız varsa rəylərdə bildirin. Rəylərin hamısını zaman-zaman oxuyuram və maksimum dərəcədə sizə faydalı videolar çəkməyə çalışıram. Görüşənə dək.